Azərbaycanın ilk qadın gəmi kapitanı, 2-ci Dünya müharibəsi iştirakçısı Şövkət Səlimovanın həyat və fəaliyyətinə həsr olunan Şövkət adlı bədii filmin təqdimatı olub. Filmin istehsalında 70-dən çox yerli və xarici mütəxəssis, eləcə də 100-dən artıq aktyor iştirak edib. Film 2-ci Dünya müharibəsi illərində Azərbaycanın və milli gəmiçiliyin cəbhəyə verdiyi töhfələrindən, qadınların gəmiçilik sahəsindəki rolundan bəhs edir. Ekran işində 22 yaşlı Şövkət Səlimova obrazını gənc aktrisa Nəzrin Abdullayeva canlandırıb. Qeyd edeyim ki, film Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin təşəbbüsü və sifarişi ilə çəkilib. Şövkət Səlimova Azərbaycanın ilk gəmi qadın kapitanı olub və biz istədik ki, onun fəaliyyəti haqqında, 2-ci Dünya müharibəsi illərində göstərdiyi qəhrəmanlıq haqqında geniş ictimaiyyətə məlumat verək. Bunun üçün arxivləri araşdırdıq, onun hekayəsini dərindən öyrəndik və bütün bunları əks etdikdən sonra bizdə belə bir ideya yarandı ki, biz bunu audiovizual məhsul kimi hazırlayıb ictimaiyyətə təqdim etsək, maraqlı olar. Həm tariximizi gənc nəslə ötürmüş olarıq, həm də Azərbaycan qadınının cəsarətini, vətənə sədaqətini və bir dənizçi iradəsini insanlara çatdırmış olarıq. Çəkilişlər Bakı şəhərində aparılıb, əsasən Xəzər gəmiçiliyinin bazasında və şəhərin müxtəlif yerlərində 12 çəkiliş günü olub. Filmdə baş rolları Qurban İsmailov, Hikmət Rəhimov və təbii ki, baş rolu qadın Şövkət xanımın rolunu Nəzrin Abdullayeva, gənc aktrisa Nəzrin Abdullayeva ifadə edib və digər başqa Azərbaycan görkəmli aktyorları da filmdə çəkilib.